Salam değerli YouTube izleyicilerimiz. Bugün size Abşeron rayonu Məhəmmədli qəsəbəsində 217 sayılı marşrut yolundan cəmi 50-60 metr məsafədə belə bir şəxsi tikili yaşayışdır. Həm də kupçalı evimizi sizə təqdim edəcəm. Evin sənədi həm torpağın, həm də evin kupçasıdır. Hər tərəfi yaşayış olan yerdə yerləşir. Əsas yoldan çox yaxın məsafədədir. 2,3 sot torpağın içindədir. Yerdən də 5 daş kürsü də var. Evin padvalına iki yerdən gördüyünüz kimi giriş qoyulub. Sağ tərəfindən də evin ətraf hissəsinə keçmək üçün yer saxlanılıb. Həyəti isə tamit daşla döşənilib. Əlavə bəzi hissələrdən boş torpaq sahəsi də saxlanılıb. Qazı, suyu, ışığı daimi fasiləsizdir. Bütün sayğacları qoyulub. Ev təcili əlimyanda da satılır. Altı beton, üstü kəmər, dörd tərəfi qoşadaşla tikilib. Evin tikintisi zamanı satış nəzərdə tutulmamışdı. Sadəcə ehtiyac olduğuna görə ev satışa çıxdı. Bu evimizin dəhlizidir. Dəhlizə daxil olan da solda gəlir evin mətbəxi. İstilik sistemi kombidir. Kombinin həm radiatoru, həm aparatları quraşdırılıb. Mətbəxdə mebel arası kafeli də vurulub. Mebelin alt hissəsində əlavə olaraq kafe hissəsi də saxlanılıb. Hər otaqda da geniş pəncərələr var. Evimizin qiyməti cəmi 72 min manat deyilir. Real alıcıya da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Ondan əzəvdə çatdırım ki, qiymətli indirim yaxşı olacaq. Çünki çox təcili əlim yandı da satılır. Evin ümumi sahəsi 110 kvadratdır. Bu da sonuncu yataq otağımız. Hər tərəfi də yaşayış yeridir. 217 birbaşa Koroğlu'ya gedir. Bu da ən sonuncu qonaq otağı. Evlə bağlı əlavə nə sualınız olarsa, zəng edərək məlumat alın. Sənədi paket kupça, evin qiyməti 72 min manat. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.